Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Yunanistan sahil mühafizəsi Boz Caddə göyərtisində azərbaycanlıların olduğu gəmiyə atəş açıb. Komor adaları bayrağı altında Çanakkale sahillərində beynəlxalq sularda üzən Anatolian adlı gəmiyə atəş açan Yunanistan qüvvələri Türkiyə sahil mühafizəsinin gəldiyi zaman ərazini tərk edib. Beynəlxalq hüquq normalarına məhəl qoymadan açılan təqib atəşindən sonra gəmidə olan 18 nəfər arasında hər hansı itki və yaralananlar olmadığı müəyyən edilib. Gəminin heyətində 6 Misir, 4 Somali, 5 Azərbaycan və 3 Türkiyə vətəndaşı olub. Hazırda gəmi Türkiyənin 2 sahil mühafizə gəmisi tərəfindən müşayiət olunur.